arada Manchester Unitedin ikinci şübhəsi oldular deyəsən. Matheus Cunha getdi. Matheus Cunha getdisə, Arda ofansiv orta sahalar istifadə edə bilər deyə düşünürəm. Komandadan digər futbolçular Tyler Fredrickson 1500-ə, 1 milyon 500-ə gedir. Və Mbeumo-da komandaları Cunha Mbeumo ikilisi təəssüf olsun ki, Manchester United-dən ayrıldılar və nəcəb? Məsələn, pis satmamışdım. 133 milyon yaxşı deyilmiş, amma mən onu 200-ə falan satardım. Bu arada hazırlıq oyunları, bu arada bunu da simlə edeyim. Etsin. Daha ucuzdur. Komandadan Ethan Wetley Kodespora gedir 1200-ə, 1 milyon 200-ə. Və komandada 18 olmalı, səhv etmirəmsə, 18 oyuncu qaldığı üçün hər hansı bir satışı əldə etmək olmur və məncə komanda əslində pis deyil. Prosta Bardisi məsəl üçün burada olmamalıdır. Artıq